Rusiyanın arqumentu və faktı läşri Ermənistanın paytaxtı İravandan reportaj hazırlayıb. Məbəldə deyilir ki, şəhərdə arxa şüşəsinə hərbi formalı gənclərin ağ-qara şəkillərinin yapışdırıldığı avtomobillərə tez-tez rast gəlinir. Bu 44 günlük müharibədə Azərbaycan ordusu tərəfindən məhv edilmiş erməni hərbiçilərin fotolarıdır. Rəsmi məlumata görə Ermənistan 4000 qeydə rəsmi isə 7 minə yaxın əsgər itirib. Bu 3 milyondan da az əhalisi olan bir ölkə üçün dəhşətli itkidir. İki barmağı olmayan əlini göstərən kölələrdən biri məxfirə deyib ki, heç döyüşə başlamağa belə imkanı olmadan döyüş xəttində kanyaq işdiyi yerdə Azərbaycan dronlarının zərbəsi ilə qarşılaşıb və ailənda özünü xəstəxanada görüb. O deyir ki, yüzlərlə tankı və gənc əsgərləri uraq qışqıraraq döyüş meydanına buraxmaq Müasir müharibələr üçün uğurlu deyil. Ermənistan ordusunun keçmiş kapitanı da arqumentini fakt əməkdaşına müsabib verib. O deyib ki, Azərbaycan bir neçə ildir müdafiə xərclərinə xeyli vəsait ayırır. Ermənistan isə əksinə çox zəyif sayda yeni hərbi texnika ala bilib. Keçmiş kapitan deyir: "Biz əvvəlki müharibədəki uğurdan eyfəriyad idiik. Gülə-gülə deyirdilər ki, yeni müharibə başlasa Baqıya qədər gedib çıxacağıq. Budur, sonunda gülüb qurtardıq." Statun sonu. Müxbir yazır ki, İrəvanın hər küncündə güllər satılır, amma bu 8 martda qadınlara təqdim etmək üçün deyil. Satıcı deyir ki, qırmızı qızıl güllər və qəranfillər müharibə dövründə xeyli bahalaşıb. Çünki oktyabr və noyabrda hər gün onlarla əsgər dəfn edilirdi. İndiyə də şəqəbirstanlıqlara yeni cənazələr gətirilir. Məqalədə xatırladılır ki, Ermənistanın atdığı raketlər Gəncənin yaşayış məhəllələrinə düşüb və bu ermənləri dinc sakinlərin qatilinə çevirib. Müəllif yazır ki, Ermənistan 2-ci müharibəyə hazırlaşır mib. Azərbaycanlılar üçün isə Qarabağın geri qaytarılması milli ideyaya çevrilib. Ermənlər son illər ərzində Azərbaycanın müasir silahlar almasına kənardan baxmaqla kifayətləniblər və inanıblar ki, bu onları qorxutmaqdan başqa bir şey deyil.